Bugünkü səyahətim günün sübh çağından Qubaya doğrudur. Rənglər və zövqlər fərqli olduğu kimi, ailələr də fərqli olur. Buna görə hansı və necə ailə ilə tanış olacağım, özüm də bilmirəm. Qarşıda enilməz, yüksək qarlı dağlar görsənir. Hara gedəcəyimiz ünvanı sanki bizə xəbər verir. Quba rayonuna çatdıq. Uzun yol bizə çox qısa gəldi. Çünki gözəl mənzərələr məni heyran edirdi. Artıq biz Quba rayon bazarındayıq, bazarın girişindəyim. İstəyirəm bazarla da tanış edim. Burada gördüyümüz kimi gözəl əl işləri var. Quba hər zaman xüsusi əl işləri ilə tanınıbdır. Talıstoy neçiyədir? 6 manat. 6 manat. Bəs sazan? Sazan 7. Bunlar nə balıq idi? Bunlar dalon. Bu hardan gəlir bizə? Xaçmazdan gedib alırıq. Xaçmazdan alırıq. Damba deyil bunlar. Damba, damba. Damba, bunlar dambadır. Ha. Taxlamadır. Bunlar dəmir. Ha. Bunlar dadlı olur. Dadlı necə? Gözlü dadı əla balıq. Ha. Dadlı. Kümüklü balıqdır, amma dadlı balıq. Bazar olsun. Sağ ol, çox sağ olun. Burada bir xala var, oradan. Salam əleyküm. Bu nə idi? Bax, bu mənə maraqlı gəldi. Bax, bu. Dağ çayı. Hansı ağacın köküdür bu? O ağac burada bizdə bitmir. Həzrət babanın yanında belə qayalıqda, qayalığa çıxanda olur. Faydası nədir bunun? Faydası böyrək içindir, öt kisəsi üçün. Salam əleyküm, bazar olsun. Necəsiz? Hacı. Necəsiz deyirəm? Yaxşı, yaxşı. Hacı bazar yoxdur da. Yaxşı yumurta olur deyir sizdə. Baxa bilərəm. Bu gözəl rayonun bazarı ilə tanış oldu. İnsanların istiqanlılığı və qonaqpərvərliyinin lap başqa yeri var idi. Bazar olsun, Allah bərəkət versin. Bazarla belə ümumi tanış oldu. Havanın əlaqədar olaraq, bu pandemiyanın bağlı olaraq bazarda sıxlıq olmur. Quba öz tarixi ilə bərabər gözəl təbiəti ilə də insanı cəlb edir. Yeni ailə Quba rayonunun Xanakar kəndində olacaq. Gözəl yollar məni bu kəndə doğru aparırdı. Bir neçə il bundan əvvəl bu bölgədə olmuşdum. Xüsusi qeyd edim ki, əvvəllər bu yollar çox pis vəziyyətli idi. İndi isə gözəl yollar və körpülər salınmışdır. Bu səbəbdən mən gedəcəyim ünvana daha rahat və tez çatıram. Buna görə məhz əməyə keçənlərə xüsusi təşəkkürümü və minnətdarlığımı bildirirəm. Yüksəklikdən bu kəndə baxanda nağıllar aləmində olduğumu hiss edirdim. Necə də gözəl doğma kənddir. Bacadan çıxan tüstü evlərə şirinlik qatırdı. Ağacdan olan çəpərlər isə qonşuların bir-birinə doğmalığından xəbər verirdi. Hal-hazırda mən Quba rayonunun Xanakar kəndindəyim. Bu qədimi körpüdür. Alt tərəfdə isə çox gözəl, istər yük, istər də kiçik avtomobillərin hərəkəti üçün gözəl körpü salınıb. Amma mənə özümə maraqlı olduğu üçün elə məhz bu körpüdən keçmək istədim. Buradakı taxta körpü mənə çox maraqlı gəldi. Lap nağıllarda kimin idi. Çox gözəl bir kənddir. Çox gözəl. Gedək görək. Budur, kəndin baldan da şirin günahsız şən uşaqları qarın tamamilə zövqünü yaşayırlar. Bu arada özümü onların bir parçasına çevrildiyimi gördüm. Uşaqlıq anlarım gözümün önündən film kimi canlanırdı. Bu gözəl evin sakini olacaq.
salam aleyküm. Aleyküm selam. Bugün elə məhz bu evin sakini olacağım. Kömək eləyəcəm işdə, gücdə, qalmaqda, yeməkdə, hamısında. Quba deyəndə, xanagah deyəndə bu kənd, elə mi? Bəli, bəli, xanagah. Hə, elə inan ki, birinci ünvan olar, haradan soruşanda bu evi göstərdilər. Qonaqpərvərliyi, ümumiyyətlə Qubada bu qonaqpərvərliyi çox üstündür. Hər yerdə üstündür, bizim ölkəmizin hər qarıcına qurban olaram, yəni gözəldir. Amma doğrudan da adı kimin özü vardır. Vaxt itirməyək gedək. İlk qarşılaşdığım evin sahibi Xanəli bəy, sahibəsi isə Firəngiz anamızdır. Allah sizi qorusun, hər ikinizi uzun ömür versin. Sağ ol. Bugün Firəngiz xanım, sən mənim anamsan. Axşama yemək bişiririk, çörəyimizi bişiririk, sobadı yandırmalı, odun. Kişi işi qalmır, qışda kişi işi bir odun olur. Bəli, bəli. Bir də peçin qırağında oturur, çayla içir. Əsas xanımların işi aktiv olur qışda. Malqaraya baxmaq zadır. Kişi bax. Kişi də baxır, qadınlar. Biz də çox az qadınlar baxır, düzün deyim də. Gedək qalacağım yerlə tanış olum. Tanış olandan sonra artıq ailənin bir üzünə çevrilim. İlk görüşdən istiqanlı ailə olduğunu hiss edirəm. Güləriz və mehriban. Bu baxçaya baxanda lap valeh oldum. Zınqırovlu dana bir tərəfdə. Toyuqlar kümək önündə. Günəşin altında öz kefini pozmayan tənbəl it sanki mənə küsmüş baxışları ilə nəsə demək istəyir. Bugün bu otaqda qalacağım. İçəri soyuqdur açığı. Mənim üçün ayrıca bir ev verilib. Bu otaq mənim üçündür. Bugün ailə ilə birgə yaşamaqdan ən yaxşısı başlanacaq nöqtəm, daha doğrusu odun sobasını, odun peçini özüm yandırmağımdır. Qonaqpərvərliyə görəməz. Burada odun peçini özləri yandırmaq istədilər. Amma mən istəmədim, çünki özüm yandırmaq istəyirəm. Adil mənə kömək eləyəcək. Adil, neçə yaşın var? 16. 16 yaşın var. Adil evin böyük nəvəsidir. Adil mənə köməklik edəcək. Amma mən külü yığdım bura. Bunu boşaldım sonra, olar mı? Sobadan külü təmizləyərkən bir anlığa həm müəllimim, eyni zamanda qonşumuzda rəhmətli Kazım müəllim yadıma düşdü. Onun gözəl sözü var idi. Deyirdi ki, bu odun işinin bir əmması vardır. Mən həyat yoldaşımla yalnız qapıda rastlaşıram. Mən odun gətirəndə, o isə kül aparanda. Biz bu işi görərkən yolda isimlik. Bu qoz ağacına oxşuyur. Onun tüsüsü çox acı olur, hə? Gəl belə eləyək, odunu birazdan doğrayacaq. İndi deyirəm belə eləyək. İnci odunlar götürün. Nə məsləhət görsən, peç yandırmaq üçün. Neçədə oxursun? 11-də. 11-də nətər oxursan dərslərin? Belə gəlir. Belə ya nətər, yaxşı. Alim, gəl görün bura. Alim, neçədə oxursan sən? 2-də oxursun. 2-də. Alim, necə oxursun? 3-də oxursun, necə? 3-də oxursun. Böyəndə nə olasın? Polis. Polis? Ha? Deyir, böyəndə polis olmaq istəyirəm. Mən də polis. Sən də polis. Bu bəsdir qızışdırma, yoxsa? Bunu nəyinə ver, bəs. Bu hələlik qızışdırmağı götür. Toyuq yumurtdur, yuxarıda yumurtdur. Baxaq, yumurta varmı orada? Hə, 3 dənə yumurta var. Adil, közü nəyinə gətirdik yuxarı? Al, Adil, al bunu, al. Bax, bu ayaqqabıları yenə çıxardıb, bunları qoyum, içəri girəndə hamısı zıq dəyir. Palçı vur, sonra çölə gedəndə. Adil, mənim öz damaşdım, bura soyuqdur. Adil, buradan köz götür, hə? Mən bu közü təcilə aparacam.
közü. Odunu gətirsən, mən gələm. Qadil, gəl, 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 gəl. Üstüdümün. Bu qış aylar çıxsaydı, bu odun köz işindən bitirərdi. Adil, birinci közü attım. Şimdi bunun en gururlarımız var. Elimizi yiyor. Oduna vurduk. Quru odunlardı ha bunlar. Bunları doğrayıp yığacaq da onda. Sonra ot işimiz var, hə, tayadır. Bu iriləri diç qoyun. Təzdən bunlar mişar vardı. Ha. Əl mişarı. Yox, əl mişarı, motor da vardı. Yəqin odun gətirsiniz, burada doğrayıb, sonra yığırsınız onu. Qarış görək, məktəbdən gələndən sonra nə işinə məşğul olsam, əllim? Təsərrüfat, mal, heyvan. Bağa gedirəm, ağa gedirəm. Hə? Neçə ildir müəllim işləyirsiniz? 2004-cü ildən. Ay, maşallah. Bunlar aslında yarılmalıdır. Ağbala bəy bu kəndin orta məktəbində Uşaq Birliyinin rəhbəri vəzifəsində çalışır. Qeyd etdiyinə görə, asudə vaxtlarında kənd təsərrüfatı işləri ilə məşğul olur. Bir şey qalmadı, adi. Qəşək yığıq. Adil müəllim, gördün adil. Ağabala qardaş yetdi, samavar gətsin. Deyir, yaman işlədi. Adına ağa bala müəllim, biz çalqı deyirik. Siz nə deyirsiniz? Bu çalqı qobut süpürgə deməkdir. Odun yerini təmizlədik. Bunun birinci dedi süpürə yığaq. Gel, mən arabanı gətirim. Əri, burada. Sonra bunu yandıracaqlar. Samovar qaynana kimi, axşam malları tədarik görəyik, otu hazırlayaq, çıxaraq. Qaranlıqda sonra çətin olmasın işimiz. Gedək də, tamam, bugün sizinləyəm, nə desəz olsun. Ya Allah. Burada çətin çıxır, ot eləmə? Burada biraz çətin çıxır.
Hara yığırıq bura akşam için? Üçün yığa bura hazırdır ya. Dağ otuna oxşuyur. Bu dağ dağlıqdır bura, dağ otu. Yani bu yani su içen ot değil. Yani dağda su deyən yağış deyəndə. Yağış deyəndə yani su varma otu değil. Bu qəşə yağlı ot olur. Hə. Neçə inək var? 2 dənə inəkdir, bir düyədir, 2 dənə dana. Allah bərəkət versin. Bəsdir bu qədər yoxsa? Ha, bəs, bəs. Üstümüz ot oldu. Deyir burada dağda yuxarıda isti su var. Ha, var, qəşəng isti su var. Sahib müəllim necəsiz? Hoş gəldin. Hoş gördük. Nə var, nə keyfinizdən? Sahib müəllim bu evin böyük oğludur belə deyə. Qonşuluqda qalır. Odunları yığdıq, doğradıq, təmizlik işi gördük. Axşam üçün isə inəklərə otları hazırladı. Bu ailə ümumiyyətlə ziyalı ailəsidir. İstər müəllimin atası, istər özü, özü də müəllimdir, qardaşı da. Amma ona baxmayaraq çox zəhmətkeş insandırlar. Müəllimlikdən başqa digər işləri ilə məşğul olurlar. Odun doğramaq qış vaxtı, beş baş malları var, toyuq cücə, bunlara baxmaq. Yayda da çox işlər olur. Əlbəttə bu mal heyvan otun yığmaq var. Ondan sonra odun gətirmək var. Həyət yanı sahədə əkin sahəniz olur. Mən Abdüsəlimov Ağabala bu kənddə doğulmuşam. Bu kənddə böyümüşəm. Bu kənddə də oxumuşam. Hal-hazırda da bu kənddə məktəbdə müəllim işləyirəm. Kənd həyatda yaşayırıq. Kənddə yay vaxtı qış üçün tədarük görürük, ot biçirik. Meyvə tədarikimizi öyrürük, odun gətiririk, qoz olan il qoz tədarik edirik, qoz yığırıq köldən. Yəni ki, qışa hazırlığımızı görürük. Beş baş malımız var, toyuq cücə. Yəni, qaldı ki, kənddə də yaşayır, kənddə demək olar ki, asudə vaxtlarımız az olur. Yəni, kənd həyatıdır. Demək olar ki, hər gün iş olur, hər gün işimizi təsarifatla məşğul oluruq, mal heyvanımızla məşğul oluruq. Yəni, qışda da işimiz olur, yəni malı heyvana baxmaq, su vermək, ot vermək, yemləmək. Həmişə kənd həyatında olduğu kimi işimizi görürük. Özü haqqında məlumat verərkən mən onu çox maraqla dinləyirdim. Mənim üçün yeni ailə, yeni hekayə deməkdir. Üç uşağım var, üç oğlum var. İki də hal-hazırda məktəbdə oxuyurlar. Böyük oğlum 11-ci sinifdə oxuyur. Kişiyi ortancıl 9-cu sinifdə. Kişiyi ikinci sinifdə. Onların da hərəsində öz arzusu var, öz istəyi var. Mən də öz arzularım var ki, yəni ki, onlar ali təhsil alsınlar, oxusunlar. Kəndimizə, bu elimizə, obamıza, bir gələcəkdə bir ziyalı, nümunəvi bir insan olsunlar. Onların da öz arzuları var. Onlar öz istəkləri var ki, hərbiçi olmaq istəyirik biz. Hər üçü hərbiyə həvəsi var ki, biz, yəni ki, müharibə şəraitində o hər gün suallar verdilər ki, müxtəlif suallar ki, bu hərbi nətər olur, bu nə bilim, nə eləmək olar, nə bilim, o silah, filan silah nə qədər atır. Yəni, hərbi meyilləri çoxdur bunların. Mən də ki, yəni, nə deyə bilərəm, mən onların arzularına qarşı gedə bilmərəm özləri. Mən yol göstərə bilərəm. Məktəbdə işim ondan ibarətdir ki, uşaqların davamiyyətini yoxlamaq, onların sosial və vətənpərvərlik mövzusunda onlara köməkliyə etmək, ruh yüksəkliyi yaratmaq. Əsas işimiz bundan ibarətdir. Mən yaşadığım dövrdə özümü xoşbət hiss edirəm. Yəni ki, ən az da olsa ölkəmizə xeyrim dəyir. Yəni ki, bir vətəndaş kimi, bir müəllim kimi uşaqları vətənpərvərlik ruhunda böyüməsinə çalışıram. Çay tam yerinə düşmüşdür. İnanın, dil dodağım qurumuşdur. Günəş solduqca kəskin soyuq və zülmət qaranlıq öz yerini alırdı. Axşam kələm və yarpaq dolması vardı. Bütün məhsullar bir yerə yığıb işə başlayır. Əvvəlcə Firəngiz xanım kələyağını sobada əridir, sonra ətin üzərinə qatır. Demək olar ki, hər bir bölgənin özünə məxsus ayrı-ayrı dolma bişirmə üslubları vardır. Firəngiz xanım xüsusən qeyd etdi ki, bizim bölgədə dolmaya alça qurusu da qatırlar.
bütün məhsulları əlavə etdikdən sonra bükməyə başladı. Firəngiz anaya yemək hazırlamaqda kömək etməklə yanaşı, şirin söhbətimiz çox maraqlı oldu. Öz keçmişində yaşadıkları, əziyyətləri və xoş xatirələrindən bəhs etdi. Anası gənc yaşda dünyasını dəyişməsi çox acı, kədərli idi. Allah dünyasını dəyişən bütün valideynlərə rəhmət eləsin. Həyat yoldaşı Xanəli müəllimdən çox razılıq edirdi. Yeməyimizin bişməsi üçün odun sobasına qoydum. Bismillah. Axşamdır, artıq heyvan yemin verməli. Mən Adil kömək edir. Bismillah. Yayım bunu. Tövlədə heyvanlara toxunmaq və onlara xidmət etmək çox zövqlidir. Çünki mən hər işimdən zövq alıram. Görəcəyin işi nədirsə, onu sev ki, zövqli olsun. Bizi. Buyursun. Artıq malın altını təmizlədi, bunu sabah atacaq, elə mi Adil? Adillə bircə mallar yemlədi. Artıq axşam yemlərini verdi, toyuq cücələr qatılıb, yeməyi bişirmişik, qoymuşuq bişməyə. İndi geri axşamda artıq evə yorulmuşuq, soyuqdur Adin. Soyuqdur, üşüyürsən. Burada yox. Bura istidir də, tövlə istidir. Gedək onda soyuq olmasın, gedək yuyunaq, axşam görək nələr gözləyir bizi. Bir nəfər olur, öz oğlunu qoyur dəmirçinin yanına ki, o sənət öyrənsin. Bir-iki gün gedir uşaq, sonra gəlmir. Dəmirçi xəbər göndərir atasına ki, uşaq gəlmir axı yanına. Bir gəl görüm söhbət edək, kişi gedir, deyir, uşaq gəlmir axı. Deyir, uşaq öyrənib də hər şey. Deyir, nətə? Deyir ki, dəmiri qızdırırsan, qızarır, basırsan suyun içərisində, cızlayır, sonra döyürsən, düzəltirsən, nalı belə düzəldirsən, lapatkanı belə düzəldirsən, filan ki, deyir, ay, nə yaxşı ayə, uşaq öyrənib bir gecədə, gedib atasını da öyrənir. Siz xoş gəlmişsiniz ailəmizə, Allah sizə can sağlığı versin. Buyurun, bismillah eləyin, bir parça çörək kəsək. Allah razı olsun. Bismillah. Özünüzü öz evinizdə kimi rahat hesab eləyin. Nuşican, büktüyündən. Birinci mən niyə götürürəm, siz də götürün. Götürürəm, mən də götürürəm. Götürün, hamınız götürün. Götürün, bismillah. Bismillah. Çox sağ olun, siz də çox əziyyət çəkdir bu gün. Sağ ol, mən. Burada atalar sözü yerinə düşər. Necə deyərlər? Torpaqda izi olmayanın süfrədə üzü olmaz. Ev işlərində çox kömək elədin, haqiqətən ha. Valla. Dolma çox ləzzətli idi. Çox isti və xoşbəxt ailə idilər. Qat çıxır, məsələn, əvvəlcə toyuğu doğrayıb pörtürük. Pörtəndən sonra yağ soğan eləyib, yağın içinə qovururuq. Birazdan soğanını da atırıq, soğanla da qovururuq. Sonra üç suyunu əlavə edib, kartışqa vurub, yumurta vurub götürürük.
anam cavan itirmişəm. Ona görə ondan öyrənə bilməmişəm. Hələ qaynanam öyrətdi mənə hamısı. Hər şeyi ondan öyrənmişəm. Çöldən düşən, hər yerə gülçən, sən nə qızasa aynı vətən. İndi mənə. Çöldən düşən, hər yerə gülçən, sən nə qızasan, ey ana vətən. Buna görə deyiblər, uşaq olan evdə şeytan olmaz, uşaqlar bir mələkdir. Sinə gəlib dünyanın payızından qışına, həmşə qarb olubdur gül çiçək yaxşına, şəhidlər xiyabanı, Məhməd Əmin əmalı, Əhməd Cavad şeiridir, vətən sevənlərin əbədi and yeridir, şəhidlər xiyabanı. Ləzzətli təamları yedik, bu nimətləri verənə şükür etdik. İsti evdə çay süfrəsi lap yerinə düşdü. Firəngiz ana yenə zəhmət çəkərək qoz sındırırdı. Qoz sındırmanın səsi məni çox keçmişlərə götürdü. Sanki uşaqlıq laylası kimi. Mən bu ailənin böyüyüm. Deməli, mən 1967-ci ildə xanəgah 8-lik məktəbini bitirmişəm tərifnamə ilə. Gedib həmin il imtihansız Əli Bayramlı Pedagoji Məktəbində daxil olmuşam. 1971-ci ildə həmin məktəbi bitirmişəm. Məktəbdə oxuduğum dövrdə mən idmanla məşğul olmuşam. Dəfələrlə Azərbaycan birinciliyində, rayon birinciliklərində və nəhayət seri birinciliyində də güləş üzrə yerlər tutmuşam. İdman ustalığı namizədinin normasını yerinə yetirmişəm. Bu dövrlərdə, idmanla məşğul olduğum dövrlərdə bu qədər mən fəxri fərmanlar almışam. Buyurun, baxın, fəxri fərmanlar. Bu medal almışam Azərbaycan birinciliyində. Bu qramotalar, hamısı tərifnamələr güləş üzrədir. Məktəbi bitirdikdən sonra Quba rayonunun uzaq kəndinə, Zıxır kəndinə müəllim işləmişəm bir il. Müəllim işlədikdən sonra oradan hərbi xidmətə getmişəm. 2 il hərbi xidmətdə olduqdan sonra qayıdıb öz kəndimə müəllim kimi iş fəaliyyətinə başlamışam. Və 1975-ci ildə Axundov adına Rus dili və ədəbiyyatı institutuna daxil olmuşam. Qiyabi oranı bitirmişəm, 80-ci ildə bitirmişəm. Məktəbdə 10 il müəllim işlədikdən sonra məni irəli çəkib həmin bu məktəbə 1984-cü ildə direktor təyin edirlər. Və bu məktəbdə mən 35 il məktəb direktoru işləmişəm. Mənim 5 dənə övladım var, 2 dənə oğlum, 3 qızım, hamısı ailəlidir. 16 dənə nəvəm var, 4 dənə nəticəm var. Maşallah, Allah sağ olun. Sağ olun, Allah sizin ballarınızı da saxlasın. Oğlanlarım oxuyublar. Bir oğlum ali təhsilli müəllimdir. Digər oğlum da məktəbdə uşaq birliyinin rəhbəridir. Mən bu dağa hal-hazırda özüm təqaüddəyəm. Oğlum isə məktəbdə direktor işləyir. Yoldaşım da dağa təqaüdçüdür, mən də təqaüdçüyəm. Deməli, kiçik oğlum Ağabala yanımda olur. Gəlinim 3 nəvəm. Ailə tərkibimiz 7 nəfərdən ibarətdir. Demək olar, Ağabalanın 5 ailəsi 5 nəfər, biz isə 2 nəfərik. Bir yerdə yaşayırıq, kənd təsərrüfatında məşğul oluruq, mal saxlayırıq. Alma bağlarımız var. Bu həyatdan başqa alma bağımız var. Bəli, alma bağımız var. Evin ətrafında da qoz ağacları əkmişəm. Öz əlimlə əkmişəm bu qoz ağaclarını. O vaxt imkan olmayıb, məsələn, traktorla çala çıxartmaq, hamısını əllə çıxartmışam çalasını. Deməli, gətirib peyin, torpaq, daş olduğu üçün, bu çaylaq olduğu üçün torpağı əllə getirmişik, əkib becərmişik. Həyətyanı sahəmdə kartof əkirəm, ailəmlə bir yerdə. Deməli, paxla əkirik,
tərəvəz, xiyar, pomidor əkirik və özümüz istifadə edirik. Ümumiyyətlə, çox bitkiləri, bu tərəvəzləri və kartofdur, bunları özümüz istehsal edib, bazardan az alırıq. 75-ci ildə ailə həyatı qurmuşam. Hələ mən nişanlı olanda anamı itirmişəm. Mənə analıq hələ qaynanam eləyib. Məni hər sözü, hər ağlı hələ o öyrətib. Qaynanam öyrətib. Mən analığı ondan görmüşəm. Mənə o çox dayaq olub. Ana əvəzi olub mənim üçün. Kərpiş kesmişik, ev çəkmişik 83-cü ildə. 8 il qaynanam yanında olmuşam. Ondan sonra ev çəkib buraya. Bura köçmüşük. Uşaqların balaca idi. Əziyyət. Hə, əziyyət, biraz əziyyətli olub. Ancaq qaynanamın yanında olanda yaxşı olurdu. O mənə çox kömək eləyirdi uşaqları saxlamaqda. Bağ işləri ilə məşğul olurdu. Ot biçirdik, kol açırdıq yoldaşımla, bağzad eləyib. Qoz ağacları əkməkdə də mən də ona kömək eləmişəm. Bir yerdə eləmişik. Alma yığıb getirmişik. Alma yığıb getirmişik, kartof əkmişik bağda. İkisi eyni vaxtda əskərlik gidib uşaqların. Eyni vaxtda əskər gidib, o biri gəlməmiş, bu ağabala da gitdi əskərlikdə. Elə balaca qızım mənə, qızları da ikisini köçürdüm. Elə balaca qızım mənə kömək çox eləyib. O bağ işlərində yaxşı dirbaş idi, mənə yaxşı kömək eləyirdi balaca qızım. Cəmilə. Cəmilə. Bu il biz üçün ən çətin il oldu. Üç dənə nəvəm əskərlikdə oldu. Elə ağlayıb gəzirdim ki, görəsən necə üzdü. Allaha şükür olsun ki, Allah prezidentimizin canını sağ eləsin. Müharibə qələbələ qutardı, biraz biz sakitləşdik. İndi də iki nəvəm gəlib, birisi gəlmir. İndi də gözüm hələ qapıdadır ki, bir gəlsin içəri. Özüm xəstəyəm deyənə ürəkim istəyir. Bu darıxmaq hissi nənənin və babanın nəvəyə sevgisinin bariz nümunəsidir. İnşallah sağ-salamat geri dönər. Allah şəhidlərimizə rəhmət, qazilərimiz isə can sağlığı versin. O 44 gün müharibə oldu. O müharibə vaxtı mən bilmirdim ki, gecələr nətər səhər olur. Mən yatmırdım. 3 dənə nəvəm müharibədə təsəvvürləyib. Çıxırdım tez-tez, dedim, ya Allah. Sən bizim orduya güc ver. Bizim prezidentimizin Allah canını sağ eləsin. Qələbə bizim tərəfimiz. Müharibə tezliyinə qutarsın. Allaha şükür olsun ki, müharibəmiz qələbə ilə bitdi. Yaxşıdır. Allahımdan razıyam. Adım sahibdir. Ailənin böyük oğluyam. Yəni, ayrı yaşayıram. Yəni, ayrı demək olmaz. Atamla qonşuyam. Yəni, qonşu da demək olmaz, yəni bütün günü bir yerdə olur o. Yəni, günümüz axşama kimi elə bir evdə keçir. Daim gəlib gedirik. 5 övladım var, 3 oğlum, 2 qızım, bir nəvəm də var. Böyük oğlum hərbi xidmətdədir hal-hazırda. Döyüşlərdə iştirak eləyib, yəni ki, yaxşı xidmətlərinə görə dövlətimiz tərəfindən qiymətləndirilib. Medallarına təltif olunub, bir ata kimi mən fəxr eləyirəm. Özüm hal-hazırda kənd məktəbində direktor işləyirəm. İşimdən əlavə təsərrüfatımla məşğul oluram, mal-heyvan saxlayıram. Atama rəhmətli babam deyib ki, kənddə yaşayırsansa, işindən, peşəndən asılı olmayaraq təsərrüfatımla məşğul olmalısan. Bizim ailəmizə dəyər verdiyiniz üçün, bizim ailəmizi qiymətləndirdiyiniz üçün sizə öz ailəmiz adından təşəkkürümdür. Bu axşam mənim üçün çox gözəl oldu. Qızıl xatirə deyə bilərəm. Gecəniz xeyrə qalsın deyib hər kəs öz otağına çəkildi. Günəşin ilk doğuşu, xoruzun səsi məni yuxudan oyatdı. Yeni gün, yeni həyat, yeni ümid. Kümədən toyuqları çıxarıb yemlədik.
Çox maraqlı idi seyr edərkən. Səhər yeməyimizi anamız sübh tezdən təzə yumurta hindən götürüb bişirmişdi. Bu süfrənin nemətlərini şəhərdə əldə etmək olsa da nə bu dadı, nə bu ləzzəti əvəz edə bilər. Xanani müəllim çox enerjili, həyat dolu, sevgi dolu insan idi. Hər zaman xatırımda eləməz, belə də qalacaq. Kəndimiz də günü gündən abadlaşır. Sağ olsun prezidentimiz, sağ olsun başçımız. Kəndimizin yolları asfaltlanıb, körpülər salınıb. Çox sağ olsunlar. Yolumuz çox çətin idi, pis idi. Rostova kimi daş, palçıqlı yollarla gedirdik. İndi isə kəndimizə asfalt çəkilib, bak, körpü də qoyulub. Olduğumuz bu yerdə, bu çaydan maşınlarımız batırdı, qalırdı suyun içində. Sel gələndə qalırdı selin içində. Allaha şükür indi, sağ olsun hökumətimiz, dövlətimiz, prezidentimiz körpü qoyublar bizim üçün. Gediş-gəliş lap yaxşıdır. Bizim icra başçımıza minnətdarlığımızı bildiririk. Şəxsən kənd cəmaatı adına, öz ailəm adından minnətdarlığımı bildirirəm. Sağ olun, Allah razı olsun. Doğrudan da çox gözəl kənddir, çox gözəl məkandır. Yol boyu gələrkən yolun asfalt olması, rahat olması bizi çox sevindirdi. İstənilən kəndin, istənilən burada Qubanın, istənilən kəndinə artıq belə deyək, nəqliyyat strukturu, avtomobil yolları mükəmməl şəkildədir. Bəl, bəl. Bu isə gözəl bir şeydir. İndi isə sağollaşıram. Qubanın Xanagah kəndində artıq bir ailəm vardır. Yeni ailə ilə tanışmaq ümidi ilə səyahətin dadına davam edəcək.